Atıf göstermezsin demek. Ümumiyyətlə də sözlü dedim. Ne bileyim Gururum, özümə hörmətim var. ben. Ama ki hardan alıfsın? Bu mende çoxdan var, çoxdan. Onu istedim. İyi gel onunla. Neyi görür? Teri. İndi sənə də qəşəng söz deyəcəm. Bütün oğlanlıq bulatın çıxıb gedəcək. İstəyirsən qəşəng cavab eşitmək. Sen bilirsen ki ma Sən sen mənə həyatda görmüsən. İynəmi sən mənə pis sıxmasın. Nə bilsən? Nədir? Cavab xoşuna gəlmədi. yok Allah görmüş. Onda ağıllı. Nə deyirsən ki, Ay, mənim sözüm... burada ne menem burada Sözüm deyil adım adam. zadım çıkmayayım ayıtma adımı çıkartmam istiyorsan sen de benim Onda koysan öyle. deme. Az iyi gelir, dana teri gelir. Demeyeyim, mürmür, Görsen dana yine duyduk. deyirsən. Görsen yine deyirsən. İyi gelir, dana teri. Lema, Bilmiyorum. sen Allah bir sual vereceğim. Ama sen Kur'an ciddi ver. Çünkü neçe... Dəqiqə gözlə. Orxan pox yedi. Sən Nəsibin ağzından öz Nəsinin ağzından. Başa düşdün? Orxan da cavabı verilib. Orxan da sıça-sıça dedi, yedi getdi. Sən narahat olma. Orxan pox yiyib. Nəslinin və sənin Nəsibin ağzından. Bas bayra. Uşaqlar, qoyun öləyindən görürsünüz ki, bu yetim ağzına qızıl tökür. Nini siz dindirib? Sən Allah ləman, bax Allah hamd verin düzünü denin. Bayram Nurlu sizə elçi gəlmişdim, sən Allah düzünü denin. Yo, Bayram Nuru bizə niyə çıxar ki? Ne qədər gəlib yazırlar ki, oğlu o haqq hesab, mən inanmıram. Sən xəstəsən, hər şeyin inanırsan. Neyim gəlib yazırlar ki, bu bir il bundan qabaqda yazdılar, ha birinin haqq hesabı. Ay yo, manyaksan. Bayram kim elçi gedib ki bizə də gələ? Bayram mənim elçi gəlsin ki. Ne der hoş ne sen bir şey edeceğim. Burada da yazırlar sənə elçi gəlmişdi. Mahara gömer Ursette o Bakı'da may o iş yalan sözdür. Yo, Öyle nə şey var ki deyin ki bayram inanayın. bölüm getmirdi. Bayram bölüm nə var ki orada başa düşmədim. Sen o Bayram ürək durnakta istədiyi yer uçaq. yemeği neter pişirsen sağ kurban olun. Bayram ürək istədiyi yer uçaqla 2 dəqiqəyə gedir. Gör ne Bağışla derim elə bir kadın. Sen o durnakta Sibirlisən. Uzaq yemeği neter pişirsen. yerdəsən bayram səni görə bilməyəcək. Nə Allah bu? elime süt içiyorsun. O tırnakta yemeği ne ter pişirsin? Qəşəng. Ay yetim ekran tıkkıladın da ana. Öyle bakıp gülürsünüz. Deydik avdu sura. Haydi bir tane ekranı tıkkıladın kadınız alın. Hoş gelirsiniz. 8-8 oturun Leman'ın toydu bugün. Dava salmayın. Sevgilisi azıcık verir. Kimin sevgilisi? Kabak et, kabak canavarsınız he. Ne sevgilisi? Kimin sevgilisi? Ay daha başıma da bir şey sual verdim, çıktı gitti. MTN sağ ol kadınım. Orik, sen deyorsan kişiliğe biraz şüphem var ya kardeş. Bacın Dubai'ye gidip o maşını alıp bırak. Atma da boynu bunun dalına pesi. Çıxartacağım axı. Mən bezdim et çıxartmaqdan ey sən öyle kızda oğlan niye? Qoy öz aləmində söz soxur. İndi ona söz soxacam da. Mane sokasın. Çürece yerim yok da mane sokasın. Kayşelirem. Bugün patlakı görüp patlak kim de? Allah ben olsa olsa manesa burada dolaşıyor. Şalar ekranı beğenin dana yetim. Dıydı gavdu zuram. Bu Ay sosyal başka şey dedim. şebekede Hiç yediğin gelsem de adam olsa benim sen için. kaybı
verərdim ha, qəşəng, qəşəng. Allah haqqı ilə mən sabır şey deyəcəm incə. Mən bir qaynana olaraq səni yola aparamıram. Allah məni şəkərzat vurar. And olsun Allaha deyirəm. Mən səni yol edim. Yo yo yol edəm verəm. Kürsən, çox kürsən. Sən mənlə niyə yola getməlisən ki? Yo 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 çox kür adamsan sağ. Baş sənə yol edim. Ürəyim partlayır şəkərzat. Mənlə gözü gizir arvadımla yola getdim. Yo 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 sağ qurum. Mən yol edirəm. Şükür Allah mən səni yol edəm verəm. Ay Allah mənim ürəyim zaten partlayır. Sən mənlə niyə yol getməlisən? Səysən sən. Allah haqqı mən axşamdan sən Ne de, dana deyim altıma xiyarzat qoy, mıxsat qoysan Allah mən poxs. Mən qorxuram bala səndən. Mən sənə qorxuram. Boşanmısan qoqa? Kim? Sən. Yox, niyə boşanıram evliyəm? Özü mənə soxuşdursa yola gedə bilmərəm dod. Aslı niyə soxuşdurumsa deyilidir bu başqa soxuşdurma. Bu çox sözlü gəlirəm ölmür dana deydik. Qıraqdan baxanda çox şey gəlir adamın axırına söhbət tutmur söhbət hardan deyirəm mən ölmür dana. Aleyküm salam qacıyev. Babuşum burada soğukta axı babuşum. Rastovundan aqrom. Aleyküm salam. Yaxşı yam qacıyev. Sən aşağıları dozdurmayın. Mən bir dənə tıqqıladın ekran. Uşaqları 50 min like. Babuşum. Kişilər, narantomi qardaşınız. Bu qadınlar savunur. Mən də yanınızdayam. Bunlar sütdən çıxmış ağ qaşıqdır. Biz qara qaşıqıq. Babuş pek adad. Ucu pek oylayır o səhifəsinə. Sağ ol babuşum. Ekranı beğenin şahlar. Nastrey ne yok deyilə bilirəm. Ha biraz şeydi, şey qoxmuşam biraz ona görə. Ne de Allah mümin bir neden qorxdu. Yoxsa bu səhifədə də açmaram. Öz səhifəm 24 açılacaq. Yuxuna kim girdi? Yuxuma gəl yuxuma. Fələri duzuruş. Rövşən, sağ Rövşən o, Maçı Rövşən o. Duzmayaq, şalara takıl. Fələri duzuruş. O duzuruş, ilk... Hayır ya. Qacıyım, Maçı Qacıyım. Qacıyım, məndən nə yanır, gedir gəyər o duzuruş eləmə, nə olub? Ay, 5x gəldi. 1-1-dir. Fələr, ekran tıklayın. Devam eləyək mi? Axırıncını oynayıram, ha, oyna. İki eləsən, get. Dəyərli, sağ ol, uşaqlar. Qadanız alım, hoqqa verin. Kim oradadır? Kimdir burada? Ay, uşaqlar, ekran tıklayın. Burada sən söylür. Sesinlər də. Yalan danışır, heç kim söhbə edilmir. Var, sesinə vecmədir. Bir qadını söymək ümumiyyətcə şaxlar, kişiyə yaraşım qadınam. Qadını döy, amma söymək. Ümumiyyətlə bu platformada çoxsa küyüsüdür şaxlar. Ən çox da yaxşı izləyicilərə deyil sözüm bəzilərinə. Elə bil həyatda da küyüsüdürlər, çatda da küyüsüdürlər var. Bayağı elə həyatda elədilər, çatda da elədilər. Elə insanlar gəlir bu padruqaya deyirsən. Ləman, mamam sağ salamı söylüyor. Sağ olsun, sən də salam. Hər gün oturub sənin qaplarına qulaq asır. Sən də sən. Hər insan burada öz evinin aynasıdır. Hər çatda yazır. Sən artıq qılladın. Kiməsə artıq nəsə yazmaq. Kiməsə hə, artıq... Beyin hoqqa verir qacı. Bu ölkədə sözün düzün deyən adam paxıl olur. Can-can deyən adam yaltaq olur. Sözü üzə deyən adam da paxıl olur. Bunu yadınızda saxlayın. Dörd düzü, bir sə... Bir, dörd düz, bir düzü həmişə dörd səhv aparır. Yoxsa... Nətər idi o, nəyəsə də elə bir şey. Yəni, düzün heç yerdə yeri yoxdur. Sözün düzün deyirsən, yaltaq olursan. Amma bu ölkədə, bu ölkədə. Get payla, tərbiyəsizliyə elə, açıq qoy ortalıqda. Sənə deyəcəklər, səndən yaxşı insan yoxdur. Hicablı qadın çıxsın çölə, astanovqada dursun, bir dənə maşın saxlayıb deməyəcək ki, gəl evi ötürüm. Amma çöldə qoyan... Özüm paylayan adam dursa, deyəcəklərə bombadır. Azərbaycanda 100 dənə sarışın gözəl qız var, qəşəndə qızlar var. Oğlanlar heç vaxt öz qızlarına belə pis çıxmasın, vinmaniyə vermirlər, qaldırmırlar. Amma o tülkü Gürcüstandan gəldi bura, Kənanın sayəsində fenomen oldu. Kənanın sayəsində. Hamı düşdü üstünə, görməmiş kimi, ay bunu apararam, belə eləyərəm, ay buna reklam verim, nə bilim, bunu biraz şey eləyim. Ay Amerikadan Jennifer Lopez gəlib. Kim də reklam aparır onu, ikinci dəfə reklama çağırmır. Çünki reklamın bir şeyi yoxdur. Onda ancaq yalnız elə belə o. Çünki bizimkilərdir, baxışları türklərdir. Söhbət ondan getmir. Yəni...